Azərbaycan Xalq Cümhuriyyətinin ilk paytaxtı Gəncə şəhəri olmuşdur, bildiyiniz kimi. Hətta ki, Əlmərdən bəy Topçubaşov, Fətəli xan Xoyski, Məmməd Əmir Rəsulzadə və bir çoxlarının bu işdə böyük bir zəhməti olmuşdur. Sizin əlavəniz var? Yox, mən də aynı fikirdəyim. Oldu, çox sağ olun, təşəkkür edirik. Bildiyi tamam olur. Tiflis, Gəncə, sonra da Bakı. Bəs xalq cümhuriyyətinin qurulmasında əmək keçən insanlar? Məmməd Əmir Rəsulzadə idi, Fətəli xan Xoyski idi. Ən çox Məmməd Əmir Rəsulzadə olmuşdu. Çünki, belə deyək də, Azərbaycanda müsavatçılığın əsasını məhz Məmməd Əmir Rəsulzadə qoyduğuna görə elə müsavat ruhlu gənclər də insanları da ətrafında məsul cəmləşdirib, xalq cümhuriyyəti yaratdı, yaxşı ki də yaradıblar. Çox sağ olun, təşəkkür edirik. Gəncə. Bəs Azərbaycan xalq cümhuriyyətinin yaranmasında əməyə keçən insanlardan tanıyırsınız? Məmməd Əmir Rəsulzadə, Fətəli xan Xoyski, Əlmərdən bəy Topçubaşov. Çox sağ olun, təşəkkür edirik. Mən biləni Gəncə şəhəri olubdur. İlk paytaxtı Gəncə olubdur, sonra... Bəs yaradıcılardan tanıdığınız var, Azərbaycan Xalq Cümhuriyyətinin yaradıcılarını? O vaxt 18-ci ildə əsas Məmməd Əmir Rəsulzadə zarfıqlar olub, sonra hakimiyyəti çevirirlər. Çox sağ olun, təşəkkür edirik sonra. Gəncə. Bəs yaradıcılarına kim tanıyırsınız? Yaradıcılarına... Nə idi? Bilirəm. Məmməd Əmir Rəsulzadəni tanıram. Sonra Haqverdiyev tanıyıram. Əsas qulları tanıyıram. Çox sağ olun, təşəkkür edirik. İş paytaxtı? Gəncə. Hər olub? Gəncə olmuyor. Bəli, Gəncə olubdur. Bəs yaradıcılarla tanıdığınız var? Yaradıcından... Məmməd Əmir Rəsulzadə. Bəli. Topçubaşov. Dünəndir. Hə, də, yəni, olubdur. Yəni, dahasını verəsiniz, verəsiniz, verməsiniz öz işinizdir. Yəni, bu belə ayrı. Oldu. Çox sağ olun, təşəkkür edirik. Gəncə. Bəs Azərbaycan Xalq Cümhuriyyətinin yaradıcılarından kimi tanıyırsınız? Məmməd Əmir Rəsulzadə. Yəni, bildiyim an budur məncə. Çox sağ olun, təşəkkür edirik. Azərbaycan Cümhuriyyətinin iş paytaxtı Gəncə. Bəli. Vallahi onlar düzü Məmməd Əmir Rəsulzadə sonra ora bir şey adımdan çıxıb. Çox sağ olun, təşəkkür edirik. Gəncə şəhəri olub da. Məmməd Əmir Rəsulzadə. Bir də Məmməd Əmir Rəsulzadəni bilirəm. Oldu. Çox sağ olun, təşəkkür edirik. Salam. Bu il Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi tamam olur. Sən bilirsən, Azərbaycan Xalq Cümhuriyyətinin ilk paytaxtı hara olub? Gəncə. Bəs Azərbaycan Xalq Cümhuriyyətini quranlardan kimləri tanıyırsan? Fətəli xan, Məmməd Əmin Rəsulzadə, Həsən bəy. Çox sağ olun.